Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bugün mən sizə Qız Qasırtma filmi haqqında danışacağım. Amma ondan öncə... Dostlar, sizə yeni tərəfdaşımız olan geek.az saytı haqqında danışmaq istəyirəm. Bu mağazda siz özünüz və dostlarınız üçün qeyri-adi hədiyələr tapa bilərsiniz. Hədiyələri həm geek.az saytından, həm də Heydər Əliyev sarayının yaxınlığında Şəmsi Bədəlbəyli 96 ünvanında yerləşən mağazadan əldə edə bilərsiniz. Sifariş verən zaman Kinobaz promo kodundan istifadə etsəniz, yanvar ayının sonuna qədər alacağınız mala 10% endirim əldə edəcəksiniz. Təkrar edirəm, yanvar ayının sonuna qədər alış-veriş edən zaman Kinobaz promo kodunu verməklə 10% endirim əldə edəcəksiniz. Sayta və Facebook səhifəsinə keçid, həmçinin promo kodu videonun altında yerləşdirəcəm. Xeyirli alış-verişlər! İndi isə keçək filmimizə. Qız qasırtma filminin əsas qəhrəmanları sifarişlə qız qasırdan şirkətin işçiləridir. Uzun illərdir qız qasırtmaqla məşğul olan qəhrəmanlar günlərin birində çətin bir tapşırıq qarşısında qalırlar. Elə bu tapşırığın icrası zamanı baş verənlər də qız qasırtma filmində göstərilir. Keçid alıram film haqqında fikirlərimi. Filmdə Kənan Yusifov süyünü oynadığına görə onun obrazını bəyənmədim. Bundan başqa aktyorun obrazının qızla yanıq kimi danışması da iyrənc görünürdü. Doğrudur, bunlar günümüzdə olan şeylərdir, amma məncə bunu hansısa başqa formada göstərməli idilər. Fərdə Aminlə bağlı da bir neçə səhnə yadımda qaldı. Məsələn, aktyorun tabutda mən yastayam deməsi gülməli alınmışdı. Amma nədənsə Fərdə hovuza düşəndən sonra növbəti kadrda onun saçları sadəcə azca alın təri ilə nəmlənmişdi. Məncə başı yaş olsaydı növbəti kadr daha uğurlu görünərdi. Bundan başqa filmdə bir səhnədə Fərdə binokulla dalaşan dostlarını izləyir. Bu səhnələr də maraqlı və gülməli alınmışdı. Filmdən yadımda qalan növbəti aktyor Elşən Hacıbabayev oldu. Baxmayaraq ki, bu aktyor ona həvalə edilən rolların öhdəsindən uğurla gəlir. Mən tamaşaçı kimi düşünürəm ki, bu aktyorun simasına komediyadan daha çox drama janrı yaxındır. Talih Yüzbəyov haqqında isə sadəcə onu deyə bilərəm ki, qorxaq adam obrazını yaxşı oynadığı üçün bir müddət onu görməsəm yaxşıdır. İndi isə filmdə məni ən çox güldürən və məncə ssenarinin ən gülməli hissəsi bəxtinə düşən Əlibəy Məmmədli haqqında danışacağım. Mən demək olar əminəm ki, Əlibəyin bu filmdə canlandırdığı Türk bəy obrazının Azərbaycan toy ənənələri haqqında dedikləri çoxunuzu ürəkdən güldürəcək. Fikrimcə bu aktyorla bağlı yeganə yanlış seçim onu türklərə bənzətməkdən ötürü gözlərinə yaşıl linzaları taxmaq idi. Çünki bu cür Əlibəy türklərdən daha çox vampirlərə oxşuyurdu. Unutmamış filmin yaradıcıları üçün də deyim ki, filmdəki tutuquşu da əla fikir idi. Filmdə xüsusi xoşuma gələn isə avtomobillərlə çəkilmiş səhnələr idi. Məncə bu səhnələr filmi daha da maraqlı etmişdi. Sadəcə bir şeyi anlamadım ki, niyə filmdə gəlinin qardaşı onu lampanın ətrafında fırladırdı? Bu səhnə mənə daha çox Hindistan filmlərini xatırlatdı. Çünki Azərbaycanda belə bir adət görməmişəm. Bəlkə də var, amma mən görməmişəm. Yekun olaraq demək istəyirəm ki, bu filmi izləyərkən darıxmadım və məncə film kifayət qədər maraqlı alınıb. Düşünürəm ki, Kəçliotu, Dəmir Qazan və Qız Qasırtma filmləri arasında hansına yenidən baxmaq seçimi qarşısında qalsaydım, mən Qız Qasırtma filmini seçərdim. Filmə verəcəyim qiymətə gəlincə isə film Kinobazdan 7 ulduza layiq görülür. Bugünlük bu qədər dostlar. Əgər videonu bəyəndinizsə, onu like edib dostlarınızla paylaşmağı unutmayın. Siz Kinobazı Facebook və Instagramdan da izləyə bilərsiniz. Səhifələrə keçidi videonun altında yerləşdirəcəm. Kanalıma yüklənən videolardan ilk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, YouTube-da Samir Ağayev kanalına abunə olun və abunə olduqdan sonra bildiriş düyməsini klik etməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.